İşğaldan azad edilmiş 7000 hektar ərazidə artıq payızlıq əkinlər həyata keçirilib. Hədəf isə 20000 hektardan artıq ərazinin əkilməsidir. Bunu Aqrar Xidmətlər Agentliyinin sədri Mirzə Əliyev deyir. O daha çox ərazinin əkilməsini həm ölkə, həm də region üçün ərzaq təhlükəsizliyinin təmin olunması baxımından vacib hesab edir. 7000 hektardan artıq ərazidə artıq payızlıq əkinlər həyata keçirildi. Təbii ki, bu əsasən taxılçılıq istiqaməti üzrə idi, yəni arpa və buğda əkinləri idi ilin vafiq vaxtını nəzərə alaraq. Hal-hazırda isə yazlıq əkinlər istiqamətində işlər görülməkdədir. Yəni ərazilər mina və partlamamış digər silah və sursatlardan təmizləndikcə orada əkinlər həyata keçirilir. Hədəfimiz isə ondan ibarətdir ki, biz yəqin ki, dinlədiniz ölkə başçısında səfəri zamanı qeyd olundu. 20000 hektardan artıq bir ərazidə əkinlər apara bilək. Təbii ki, yazlıq əkinlərə gəldikdə isə burada yenidən həm yazlıq arpa sahələri var, onların əkinlərindən söhbət gedir. Eyni zamanda digər, yəni qarğıdalı, tütün və s. bitkilərin əkinləri nəzərdə tutulur. Hər bir region iqlimindən, torpaq quruluşundan, torpağının münbitliyindən asılı olaraq müəyyən bitkilər üçün uyğundur. Növbəllik prinsipi qorunmaq şərti ilə rayonlar üzrə ixtisaslaşma gedəcək və hər bir ərazinin potensialı nəzərə alınacaq. Çünki bu həm gələcəkdə ora köçürüləcək soydaşlarımızın biliklərinin tətbiq olunmasıdır. Çünki onlar artıq o sahədə ixtisaslaşıblar. Nəinki işğaldan azad olmuş ərazilərdə. Məsələn, siz ölkənin subsidiya strukturuna baxdığında da görürsünüz ki, bəzi rayonlarda bəzi bitkilərin əkilməsi dəstəklənir, bəzi rayonlarda yox. Məsələn, bunu əsasən də siz görə bilərsiniz meyvəçilik istiqamətində, bambaqçılıq istiqamətində və s. Yəni, əkirsə fermer əksin, amma o zaman dövlət onu dəstəkləmir və yaxud subsidiyalaşdırmır. Təbii ki, bu rayonlarda da, yəni mütləq şəkildə həmin rayonun əkin ənənəsi nəzərə alınaraq bu işlər görülməkdədir. İşğaldan azad olunmuş ərazilərdə torpağın keyfiyyətinə gəlincə, bununla bağlı həm Kənd Təsərrüfatı, həm də Ekologiya və Təbii Sərvətlər Nazirliyi araşdırma aparır. Tədqiqatlar qış aylarına təsadüf etdiyindən müvafiq analizlərin aparılmasında çətinliklər yaranıb. Amma buna baxmayaraq, bəzi analizlərin ilkin nəticələri artıq məlumdur. Gördüyümüz odur ki, təbii ki, ərazilərdə əkin mədəniyyətləri, belə deyək, elmi dildə gözlənilməmişdi. Yəni, bir çox hallarda torpaqlar deqradasiya olunmuşdu. Sudan istifadə, ümumiyyətlə, torpaqdan istifadə, növbəli əkinin tətbiq olunması və s. kimi heç bir işlər görülməyib. Düşmənlərimiz tərəfindən gübrələmədə bəzən biz şahidə oluruq ki, bəlkə də hansısa ölkələrdən vaxtı keçmiş kimyəvi gübrələrdən istifadə olunub. Məhsul qalıqları torpaqlardan yığışdırılmayıb. Yəni, bu kimi çoxsaylı problemlər yaratmışdılar ki, yəqin ki, bu sahədə də müvafiq ekspertlərin işindən sonra torpaqda hansı işlər görülməlidir, nə kimi işlər aparılmalıdır istiqamətində müvafiq tədbirlər planı hazırlanır. Qarabağın kənd təsərrüfatının inkişaf potensialını qiymətləndirmək üçün həmin ərazilərin işğaldan əvvəlki dövrünə nəzər salaq. 1988-ci ildə ölkədə taxıl istehsalının 14,3%, pambıq istehsalının 3,3%, üzüm istehsalının 31,5%, kartof istehsalının 6,3%, ət istehsalının 14,5%, süd istehsalının 17,1%, yumurta istehsalının 3,6%, yun istehsalının 19,3%, barama istehsalının 17% Qarabağın payına düşürdü. Həmin dövrdəki texnoloji və idarəetmə sistemi ilə əldə olunan bu nəticələrin günümüzdə prioritet istiqamətlərin müəyyənləşdirilməsi baxımından mühüm əhəmiyyəti var.